yuxularda dönüb şılda kiçik qıza sevinc ilə yürürəm doğma məktəb yollarında bir vaxt sənin sözlərinə gizli-gizli gülərdik biz deyəndə ki vaxt gələcək bu günləri anacaksınız. Əziz müəllimim, dediklərin doğruymuş sətir sətir. Nə olar sən o günləri bir canlı geri getir. Əziz müəllimim, dediklərin doğruymuş sətir sətir. Nə olar sən o günləri bir canlı geri getir. Qoşa hörük örmək üçün uçlarına beyaz lenti kəpənək tək vurmaq üçün siz çox şeydən keçəcəksiniz. Hələ də sən için alovlanıb yanacaqsınız. Onda məni anacaqsınız. Əziz müəllimim, dediklərin doğruymuş sətir sətir. Nə olar sən o günləri bir canlı geri getir. Əziz müəllimim, dediklərin doğruymuş sətir sətir. Nə olar sən o günləri bir canlı geri getir. Geyimimiz, hüququmuz biridir. Şagirdidir hamımızın adı da. Elə bil ki boyumuzda eynidir. Aman Allah nə xoşbəxtlik biz onda. Bir müəllim töhmətiydi dərdimiz. Bir töhmətdən için yanardı. Hələ onda bilmirdik ki bunu biz bir gün necə həsrət ilə anarıq. Dünya hələ bizim üçün nağıldı. Min arzuyla alışırdıq, yanırdıq. Özümüzü biz hamıdan ağıl, özümüzü nə bəxtəvər sanırdıq. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri.
yalanından xəbərimiz yox idi. Qəm qüssəmiz, kədərimiz bir damcı, hələ onda sevincimiz çox idi. Yazılanı bir silgiyle pozmaqda bizim üçün nə asandı, nə asan. Xəbərsizdik ömrümüzə biz hələ, taley yazan pozulmayan yazıdan. Dünya hələ bizim üçün nağıldı, min arzula alışırdıq, yanırdıq. Özümüzü biz hamıdan ağır, özümüzü nə bəxtəvər sanırdıq. Məktəb illəri ömrümün ən şirin, duyğulu, qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin, duyğulu, qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin, duyğulu, qayğı.
Dərsdə qələm tutmağı, bir qanona saymağı, məktəbdə biz öyrənirik, öyrənirik. Şeir əzbərləməyi, can vətəni sevməyi, məktəbdə biz öyrənirik, öyrənirik. Şeir əzbərləməyi, can vətəni sevməyi, məktəbdə biz öyrənirik, öyrənirik. Vurma bölmə cədvəlin, qayıtın səhifələrin, məktəbdə biz öyrənirik, öyrənirik.
bütövlüğü uğrunda canlarından keçən şəhidlərimizin bir dəqiqəlik sükutla yad edilir. Hörmətli tədbir iştirakçıları, mən həm tədbirimizi açıq elan etmək üçün, həm də birinciləri təbrik etmək üçün sözü onların sinif rəhbəri Gəlin müəlliməyə verirəm. Hər kəs salamlayıram. Müəllim kollektivini, başda Sevinç müəllimə olmaqla, müəllim yoldaşlarımı, valideynləri, hamınız xoş gəlmişsiniz. Əziyyət çəkib gəldiyiniz üçün, dəyərli vaxtınızı ayırdığınız üçün təşəkkür edirəm hər birinizə. Bugün bizi birincilər bayrama hazırlaşıblar. Onları bayram münasibəti ilə təbrik edirəm. Bu bayram onlara həqiqətən də yaraşır. Çünki onlar bu 26 nəfər uşağın hamısı oxumağı, yazmağı, hesablamağı, məsələ həll etməyi, demək olar ki, hər şeyi gözəl şəkildə mənimsəyiblər. Ona görə bu bayram onların haqqıdır. Amma mən buna bayram yox, bir hesabat tədbiri deyərdim. Çünki onlar böyük əziyyət hesabına bu tədbiri əmələ gətirirlər. Çox əziyyət çəkiblər. Bir daha mən öz birincilərimi təbrik edirəm. Arzu edirəm ki, təhsilin bütün pillələrində yüksək uğurlar, yüksək nailiyyətlər əldə etsinlər. Onların səsi həmişə uca zirvələrdən gəlsin. Həm müəllimlərinin, həm valideynlərinin hər zaman fəxri olsunlar. Necə deyil, vətənlərinə layiq, xalqlarına layiq, valideynlərine layiq bir övlad olsunlar. Onları bir daha təbrik edirəm, onları çox sevirim. Əziz birincilər, bugün bayramınızdır. Sevinin, siz şənlənin, sizin bu haqqınızdır. Qoy səsiniz ucalsın səmalara hər zaman, üzünüzdən təbəssüm əksiz olmasın bir an. Sözü verirəm birincilərə. Onlar bizim üçün birinci mahnısını ifa edəcəklər. Əziz qonaqlar, birincilər yazıb oxumağı, hesablamağı məktəbə hazırlıq sinifində öyrənirlər. Bu zaman onların ən yaxın dostu, köməkçisi əlifba kitabı olub.
Aha. Dostlarımın təqdimatında durmalı. Bir baba çok etmişti. Bir gün gördü ki yapmalı. Onu çıkartmaya çalıştı. Çıkarta bilmedi. Baba nene kömeğe çağırdı. Nene babadan baba kızdan. Baktılar çıkarta bilmediler. Nene ben çağırdı. Ne vereceğim kömeğiyle? Turpu çıkartan. Nebe geldi, nebe neneden, ne babadan, baba çoktan saklılar. Çıkarsa bilmediler. Nebe Mesran çağırdı. Mesran gel kömeğiyle çıkartan. Toplan. Toplan. Nebe neneden, nene babadan, baba çoktan saklılar. Çıkarsa bilmediler. Toplan Mesran çağırdı. Mesran gel kömeğiyle topu çıkartan. Mesran toplan nəvədən, nəvə nənədən, nənə babadan. Dastılar, çıxarsa bilmədilər. Mesran sıçan çağırdı. Miyav, miyav, sıçan gəl köməklə. Sıçan Mesran toplan nəvədən, nəvə nənədən, nənə babadan. Dastılar, çıxartdılar. Görüşürüz, birlikteyiz. Hörmətli qonaqlar, gəlin əvvəlcə balaca dostumuz Vüsalı dinləyək. Gəlmiş günlər, çiçəklər, uşaqların bayramı, onlar şad ürəkdə, təbrikləyir ama. Uşaqların səsi, qalxır ulduzaya, şu azadlıqlar nəşir, yayılıb bir dünyaya. A körpələr oyanıb, gölün beşiyinizdə, doğma vətən dayanıb, sizin köşəyinizdə. Sonra isə Mədinə və Ziyanın çıxışı qız məktəbində. Adın nədir? Gülbahar. Peki senin anan baban var mı? Var. Nasıl, zengin midir baban? Evet, zengin bayzade. Öyleyse giyindiğin için böyle saydı. Yok mu senin incilerin, altın bileziklerin? Var efendim, var. Lakin müəllimlər hər gün söylər, onların yox qiyməti, bir qızın ancaq bilgidir, təmizlikdir, zinəti. Çox doğru söz. Bu dünyada sənə ən çox sevdiklərin kimlər qızını söylər misin? Ən çox sevdiyim Allahdır ki, yeri göğü xəlq. Sonra kimlər? Sonra onun göndərdiyi elçilər. Başqa sevdiklərin yoxmu? Var. Kimdir onlar? Ana, baba, müəllimlər, bir də bütün insanlar. Gözəl qızımızın mehriban ifasında bahar təravətli bir rəqs təqdim etdik. Mən Baharın qızıyam rəqsi. Çıxış edir mehriban. Buyurun baxın. Bahara geldim gelmezler, ifade geçemezler. Ben baharın kızıyam, kızıyam. Eyleyim kırmızıyam, kırmızıyam. Ben baharın kızıyam, kızıyam. Eyleyim kırmızıyam,
Vətən olmasa biz də onlarıq. Ona görə də vətən müqəddəsdir. Ona ana vətən deyirlər. İndi isə dostlarımızın bir vətənpərvər mahnını rəqs təqdim edəcəklər. Dünyanın derdine özen millet.
kitablardır. İlmin qapılarını bizim üzümüzə açan kitablardır. İlimsiz, kitabsız yüksəliş yoxdur. Bizim bilimcilər də kitablarla oxumalı, dediklərə sahib olmalı çox sevirlər. Ona görə danışan kitablara aid səhnəcik hazırlamalı qərarı alırlar. Buyurun əziz dostlarımız. Sen ana gedirsən, götürürsən, babanı daşa döndər. Gülgün Cüsarcın babanı daşa döndər. Gedirəm onu xilas etməyə. Sən bu kitabları oxumasan, sən Gölgöz Cüsarın sirrini tapa bilmərsən. Ondan mən bu kitabları mütləq oxuyaram. Məni də oxu, mən çox lazımlıyam. Məni oxumasan, sən bu işi bacarmazsan. Əgər məni oxumasan, sən qalıb gəlməyəcəksən. Əziz kitablar, mübaşirə etmə. Ən vacib kitab mənəm. Məni kim oxumasa, hərfləri tanımaz. Yazı nədir, anlamaz. Yazıb oxumağı da, cümlələr qurmağı da hamı öyrənmiş məndə. Mənəm hamıya həmdəm. Əziz kitablar, mübaşirə hesablamağı hamı öyrənir məndə. Ədəllər və əməllər vacibdir hər bir şeydən. Məndə bir bilgi var, məni sevir uşaqlar, məndədir hər birinci, baxın mənəm birinci. Əziz kitablar, mübahisə etmə. Siz bana çox lazımsınız. Əgər biz Azərbaycan dilini öyrənməsək, yazıb oxumağı, öz ana dilimizdə danışmağı bacarmarıq. Riyaziyyatı öyrənməsək, ədədləri hesablamağı, yazmağı, müqayisə etməyi bacarmarıq. Həyat bilgisində isə dünyada baş verən hadisələrdən xəbər alırıq. Ona görə mən namımızı yaxşı-yaxşı oxuyacaq. Gələcəkdə çalışıb, daha yaxşı oxuyaq, müəyyənə alışıb, sağlığında dostlar. Səhnəciyimizin davamı olaraq şagirdlərimiz şeirlər səsləndirəcəklər. Buyurun təqdim edin. Kəman, Rüfət, Emil, Nazlı, Ziya, Cahangir, Ayşə, Nazım. Bu dünyanın hər şeyini bizə deyir bu kitablar, ömrümüzün yollarına nur çilər bu kitablar. Dili yoxdur, o danışır, hər bir şeydən xəbər verir. Yaxşı kitablardan kimi sənə döndür olur. Əldə qələm tutmağı bizə sən öyrətmişsən, oxumağı, yazmağı bizə sən öyrətmişsən. Heç zaman unutmarıq böyük əməyimizi. En ehtiban dostumuz əlimizdir. Sözü ilki kimi düzdür dinlə, öyrətdik düşünüb cırmaq olmalı. Qələmi bir dayıqdır verib əlimə, ustaca sıfatlı muca gübrağı. Sən bir bulaq kimi, bir çay kimi, sən həyat eşkilə coşduğu çağladın. Mümkün olsaydı açmam qəlbimi, görərdin orada həkk olur. Çəkil qarnımı, oğlan atar, qara düşəndə eləyir kömə. Tutur əlimdən, tuşlu yazdı, hər birimizə babam çatdı. Mən də sevirəm öz anam kimi sevinməz müəllim. Dəryalardan dərindir, dərindən məhəbbətin, hədər getməyəcəkdir. Bil sənin zəhmətin, sən öyrətdin bizlərə, həyatın əsasını, ballarla şirin şəkər anamızın diləyini. İçirdim qətrə-qətrə, gözlərinin nurunu, öyrədirsən bizlərə azadlığın yolunu. Seviriklə səni müqəddəs anımızdır, müəllimə töhfədir, bu şeir bugün çiçək. Rəflərin şəkili kitablarla doludur, biri cistanlardır, o biri çoroğludur. Nizami baba yazmış, bax bu kitab fitnədir, heç o qalın kitabın adı bilirsən nədir? Hərfləri
Erik dalı gevrektir, amanın basmaya gelmez, aynı basmaya gelmez. Elin kızı naziktir, elin kızı naziktir, amanın küsmeye gelmez, aynı küsmeye gelmez, aman küsmeye gelmez, aynı küsmeye gelmez. Erik dalı gevrektir, erik dalı gevrektir, amanın eğmeye gelmez, haydi eğmeye gelmez. Elin kızı naziktir, yavru kızı naziktir, amanın küsmeye gelmez, haydi küsmeye gelmez. Eller oynasın, eller bizden kaynasın bizden. Ellerine neşelesinler, o dilleri diyesinler. Amanın oynasın, eller bizden kaynasın bizden. Ellerine neşelesinler, o dilleri diyesinler. Hər bir uşaq çalışır ki, 5 qiymət alsın, valideynlərini sevindirsin. Bunun üçün əlbəttə ki, yaxşı oxumağa çalışmaq, verilən tapşırıqları yerinə yetirmək lazımdır. Qiymətləri 5 manat. Derse gidirəm, cavab verirəm, oxumağı mən çox sevirəm. Derse gidirəm, cavab verirəm, oxumağı mən çox sevirəm. 1, 2, 3, 4, 5, qiymətlərim 5. 1, 2, 3, 4, 5, qiymətlərim 5. Çoxlu oxudum, əlaçı oldum, ata-anamın fərəhi oldum. Ana dilini mən çox sevirəm, vurma cədvəlin əzbər bilirəm. Ana dilini mən çox sevirəm, vurma cədvəlin
dünyadaki en zengin kişi gönül fethedendir. Şu dünyadaki en üstün kişi insanı sevendir. Bütün dünya buna inansa, bir inansa, hayatlara olsa, insanlar el ele tutuşsa, birlik olsa, uzansak sonsuza. Bütün dünya buna inansa, bir inansa, hayatlara olsa, insanlar el ele tutuşsa, birlik olsa, uzansak sonsuza. Bütün dünya buna inansa, bir inansa, hayatlara olsa, insanlar el ele tutuşsa, birlik olsa, uzansak sonsuza. Bütün dünya buna inansa, bir inansa, hayatlara olsa, insanlar el ele tutuşsa, birlik olsa, uzansak sonsuza. Əziz uşaqlar, hörmətli qonaqlar, birincilərin birinci ixtisaslı tədbirləri sona çatır. Birinciləri təbrik etmək üçün sözü məktəbin direktoru Sevinç müəlliməyə verirəm. Buyurun Sevinç müəllim. Valideynlər, əziz şagirdlər, ilk öncə hər birinizi salamlayıram. Bir neçə müddətdən sonra 2024-2025-ci tədris ilinin yekununa yaxınlaşacaq. Bir neçə gündən sonra məktəbdə son zəng çalınacaq. Və bugünkü tədbirimiz də bugünkü 1A sinifinin 2024-2025-ci tədris ilində qazandığı nailiyyətlərin hesabatı idi. İlk öncə mən bugün bu tədbirdə iştirak edən bu fidan balaların valideynlərini və əlbəttə ki, bu balaların üstündə əziyyəti olan yeganə müəlliməni təbrik etmək istəyirəm. Şagirdlərimizə gələcək təhsillərində uğurlar, böyük nailiyyətlər arzu edirəm. Xatırlayırsınız ki, sentyabrın 15-i ürkək addımlarla, qorxaraq məktəbə ilk addımlarını atan bu fidan balalar bugün gözəl çıxışlar ilə sizin qarşınızda çıxış etdilər. Öz bu bir il ərzində nail olduqları bilikləri, bacarıqları sizlərə nümayiş etdirdilər. Əlbəttə ki, bu şagirdlərə bu bilikləri, bacarıqlara nail olmasında İbtidai sinif müəllimlərinin böyük rolu var və o cümlədən də mən özüm də ibtidai sinif müəlliməsiyəm. Yeganə müəllimənin əziyyəti danılmazdır və yeganə müəllimə sizi təbrik edirəm, qarşıya gəlin. Yeganə müəllimə neçə illərdir ki, məktəbimizdə çalışır və çalışdığı müddət ərzində də valideynlərin, şagirdlərin sevimli bir müəlliməsidir. Hər bir valideynin hörmətini qazanan bir müəllimədir. Və əziyyəti də ki, hər birimizin gözü qarşısındadır. Bir daha yeganə müəllimə, mən sizi, sizin bu fidan balaları, birinciləri, birinci sinif bitirmələri münasibəti ilə təbrik edirəm. Hər birinizə uzun ömür, can sağlığı və gələcək təhsillərdə uğurlar arzulayıram. Vətənə, elə, obaya, valideynlərə layiqli övlad kimi böyüsünlər inşallah. Təşəkkür edirəm. Və bugün şagirdlərimizi birinci sinifi bitirməsi münasibəti ilə diplomlar təqdim ediləcək. Buyurun. Əsədova Nazəni birinci sinifin uğurla başa vurduğu üçün təltif edilir. Daha böyük uğurlara doğru. Əliyeva Banu. Babazadə Mədinə. İmamova Xədicə. Əsədov Cavidan.
Təbrik edirəm onu. İsmailov İbrahim. Şıxəliyev Amin. Təbriklər ona. Həsənov Əkbər. Təbriklər ona. İsayev Elvin. Təbriklər. Fərzəliyev Vüsal. Təbriklər. Mevludova Əfruz. Təbriklər. Xəlilova Nəzrin. Təbriklər. Mahmudova Gülay. Təbriklər. Məmmədəliyeva Fatimə. Təbriklər. Məmməd Ağayev Mehriban. Yasinova Ayşə. Təbriklər. Nuraliyeva Mehriban. Nuriyeva. Məmmədova Nazlı. Təbriklər. Sultanlı Ənsar. Təbriklər. Poladov Amir. Rəsulov Cahangir. Mahmudov Ziya. Paşayev Sahip. Mehrem